Qəzzanın şimalında Şecaya və Cəbəliyə istiqamətində və cənubda Xan Yunisdə əməliyyatlar davam edir. İsrail Müdafiə Qüvvələri son sutkada çox sayda silahlının zərərsizləşdirildiyini açıqlayıb. Məlumata görə, Qəzzanın şimalında məktəbdə Həmas silahlarına məxsus infrastruktur aşkar olunaraq məhv edilib. Xan Yunisdə bir neçə yerdə aparılan reydlər zamanı isə iki tunel, silah ambarı və raket buraxılış məntəqəsi sıradan çıxarılıb. Oktyabrın 7-sində münaqişə alovlanandan ən çox narahatlıq doğuran məsələlərdən biri girovların aqibəti ilə bağlıdır. Bəzi kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə, İsrailli girovların azad edilməsi ilə bağlı qeyri-rəsmi danışıqlar aparılır. Əl-Ərəbi Əl-Cədid saytı İsrailin razılaşmaya vasitəçilik etməsi üçün rəsmi Qahirəyə müraciət etdiyini bildirir. İsrailin Haaretz qəzeti isə yazır ki, Qətər və Misir İsrail ilə Həmas arasında yeni razılaşma ilə bağlı ilkin danışıqlara başlayıb. Hazırda Qəzzada 135 İsrailli girovun qaldığı ehtimal edilir. Fərda Abbasova, ASTV Xəbər.